Dolaylarda təhlükəli anlar yaşanıb. Səhər saatlarında yaranan qatı duman bu istiqamətdə avtomobillərin hərəkətini çətinləşdirib. Bugün səhər saatlarında Axsu dolaylarında dumanlı hava hökmranlıq edir. Səhər saatlarından etibarən demək olar ki, yol boyunca 14 kilometrlik Axsu dolayları dumanın əsarəti altındadır. Sürücülər ehtiyatlı olmalıdır, çünki bu istiqamətdə avtomobillərin intensiv hərəkəti qəzanı qaçılmaz edir. Belə hallarda qəzalar da qaçılmaz olur. Ani diqqətsizlik bədbəxt hadisələrə yol aça bilər. Bu yüzdən sürücülər mümkün qədər ehtiyatlı olmağa çalışır. Səhər-səhər Şamaxıdan Axsula gəlmişəm. İndi də arxaya qayıdıram Şamaxı istiqamətinə. Duman hökm sürməkdədir. Çətinliyi var. Gəlmə sürücülərdən xahiş olunur. Orada ehtiyatlı olsunlar. Sürücülər ara məsafəsinə maksimum riayət etməklə yollarına davam edir. Yollarda avtomobillərin çox aşağı sürətlə hərəkət etməsi diqqətdən yayınmır. Təbii ki, çıraqlardan istifadə etmək də zərurətə çevrilib. Bu istiqamətdə hərəkət edən avtomobillərin sayında azalma müşahidə olunur. Əsasən də yola nabələd sürücülər alternativ yollardan istifadəyə üstünlük verirlər. Qeyri-sabit hava şəraiti ilə əlaqədar Bakı-Şamaxı, Şamaxı-Axsu istiqamətində hərəkət edən sürücülərə ehtiyatlı olmaları tövsiyə olunur. Pərvanə Mustafayeva, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Axsu.